Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğan ABŞ-ın Fox News nəşrinə müsahibə verib. Axaraz xəbər verir ki, Erdoğan müsahibə çərçivəsində Türkiyənin müttəfiqləri barədə də danışıb. Nəşr Erdoğana, ötən həftə Rus və İranlı həmkarlarınızı qonaq etdiniz. Ən yaxın müttəfiqləriniz onlardır, sualını ünvanlayıb. Belə deyim, bu proses Ankara prosesi deyil, Astana prosesidir. Astana prosesi çərçivəsində atdığımız addımlarda əvvəllər ABŞ səfir səviyyəsində iştirak edib. Soçi razılaşması ilə İdliblə bağlı ilk addımı atdıq. Bunun ikincisini Ankarada, üçüncüsünü Tehranda etdik. Burada təbii ki, ölkələrlə ən yaxın münasibətdə olduğumuz və ya olmadığımızı söyləmək yanlış olar. Strateji tərəfdaşlıq baxımından nə Rusiya, nə də İran NATO ölkəsidir. Biz NATO-da ABŞ-la bərabərik. NATO daxilindəki birliyimiz yəqin ki, bir çox şeylərdən xəbər verir. NATO daxilindəki bu strateji əməkdaşlığımızın digər sahələrə də təsir göstərməsini istəyirik. Erdoğan bildirib. Moskvanın 2-2,5 saatlik məsafədəki qonşu Rusiya ilə Türkiyənin tarixən güclü bağlarının olduğundan bəhs edən Erdoğan, İranın da eyni məsafədə olduğunu, həmçinin bu ölkə ilə Qəsr-i-Şirin sülh müqaviləsinə əsaslanan münasibəti qeyd edib. Qeyd edək ki, Qəsr-i-Şirin sülh müqaviləsi 1639-cu ildə Osmanlı və Səfəvi imperiyaları arasında Azərbaycan dilində bağlanıb. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.